İdman yenilikləriylə davam edirik. Naxçıvanda ilk dəfə olaraq keçirilən 13-14 yaşlı futbolçular arasında Naxçıvan Kuboku 95 turnirinə start verilib. Turnir Azərbaycan Futbol Federasiyaları Asosiasiyası, Naxçıvan Muxtar Respublikası Gənclər və İdman Nazirliyi və Futbol Federasiyasının birgə təşkilatçılığı ilə keçirilir. Yarışda 5 komanda birincilik uğrunda mübarizə aparır. Komandalar ilk 2 turun qarşılaşmalarını Şərur Olimpiya İdman Kompleksinin stadionunda oynayacaqlar. Digər oyunlar isə Naxçıvan Muxtar Respublikası stadionunda keçiriləcək. Turun ilk maçında meydana Özbəkistanın, Qaraqalpakistan və Əndican komandaları çıxıblar. Görüş Əndican klubunun 4-2 hesablı qələbəsi ilə yekunlaşıb. Здравствуйте. Мы приехали с Узбекистана, город Андижан. Салам. Біз Өзбекистанын Әндижан шәһәреннән келмишек. Әндижан футбол академиясының командасы 2005-ci ildə yaradılıb. Мен Ишанов Шахрух Маратович həmin komandanın baş məşqçisiyəm. Azərbaycana, Naxçıvana ilk gəlişimizdir. Biz Heydər Əliyev havalimanında çox səmimi qarşılandıq və hər şey üçün, o cümlədən turnirin təşkilatçılarına öz minnətdarlığımızı bildiririk. Turnir əla təşkil olunub, iştirak edən komandaların çıxışlarını da bəyəndik. Xüsusən də açılış mərasimi çox yüksək səviyyədə təşkil olunmuşdu. Naxçıvanın rəhbərliyinə, idman kompleksinin müdiriyyətinə dərin minnətdarlığımızı bildiririk. Öz komandamızda daxil olmaqla bütün iştirakçı komandalara uğurlar və qələbə arzuluruq. Həmçinin Özbəkistan və Əndican rəhbərliklərinə bizim bu çempionatda iştirakımıza vəsilə olduqları üçün təşəkkür edirik. Qonaqpərvərliyi üçün isə Azərbaycana bir daha minnətdarlığımızı bildiririk. Спасибо нашему руководству Андижана и Узбекистана, что посодействовали и отправили нас сюда на этот чемпионат. Növbəti oyunda Aras Naxçıvan və Bakının rekord komandaları üz-üzə gəlib. İlk isə qonaq komandanın üstünlüyü ilə yekunlaşsa da, ikinci isə də daha yaxşı oyun nümayiş etdirən komandamız qarşılaşmadan 2-1 hesablı qələbə ilə ayrılmağı bacarıb. Bu yarışı keçirməkdə məqsədimiz həm 2005-2006-cı il təvəllüdlü uşaqlarımızı, yaxşı uşaqları bir yerə yığmaq, digər uşaqları həvəsləndirmək. Burada əsas məqsədlərimizdən biri də isə bütün Naxçıvan Muxtar Respublikası üzrə hamını futbola həvəsləndirmək, futbolu kütləvi hala gətirmək. Qarşıdakı illərdə artıq bizim tədbirlər planına əsasən gələn ildən etibarən biz 15-16 yaşlıları da istəyirik ki, yəni o liqada təşkil olunsun. Burada inkişaf edən uşaqlar gələcək üçün də həm Araz Naxçıvan üçün futbolçular hazırlamaq, həm də ki Azərbaycanın digər klubları və ya Azərbaycan milli komandası üçün futbolçuları hazırlamaq olacaq. Oktyabrın 18-də yekun vurulacaq turnirdə qalib komandalar təşkilatçılar tərəfindən mükafatlandırılacaqlar. Elvin Quliyev, Səxavət Məmmədov, Xəbərlər.